İşıq vuran məhəl qoymamaq, sürət həddini aşmaq, avtomobili sərxoş idarə etmək, bəzi məsuliyyətsiz sürücülərə xas olan bu kimi vərdişlərə sahib olanlar sürətinizi bilin, yoxsa polis sizə həddinizi göstərəcək. Artıq qanun yol polisinə sürücünü təqib etmək imkanı verir. Yol polisləri bundan sonra qayda pozan sürücüləri təqib edə biləcəklər. Yol hərəkəti haqqında qanuna təklif edilən düzəliş millət vəkilləri tərəfindən qəbul edilib və qaydanı pozan sürücülərin təqib olunması vacib bilinib. Təqib edilmə şərtləri də açıqlanıb. Nəqliyyat vasitəsinin qanunsuz ələ keçirilməsi və yaxud da cinayəti törətməkdə şübhəli olması barədə dəqiq məlumat daxil olduqda, hərəkətləri ilə bağlı insan həyatına və sağlamlığına real təhlükə yaratdıqda sürücü təqib edilə bilər. Təqib etmək lazımdır ona görə ki, başqasına gedib xətər törətməsin. Görürlər, hədin nasıl sürətlə gedir, işkili vəziyyətlə gedir, başqasına xətər gəlməsin, başqasına ziyan gəlməsin deyə, onu da düz edirlər. Qovurlarsa, bir təhlükə yaranacaq. Ən yaxşısı, nömrəni qeyd eləsinlər, tədbir görsünlər. Daha yaxşısı nədir? Daha yaxşısı qaydanı pozmamaq. Yeni qaydalarda məcburi dayandırılma üsulları da tətbiq olunacaq. Əgər nəqliyyat vasitəsini dayandırmaq mümkün deyilsə və yaxud da sürücü yol polisinin dayan işarəsinə əməl etməzsə, məcburi dayandırılma vasitələrindən də istifadəyə icazə verilib. Nəqliyyat vasitəsini idarə edən şəxs, əgər inspektorun dayanma tələbinə əməl etməzsə, bu hallarda da o təqib oluna bilər. Və bu halda da həmin nəqliyyat vasitəsinin saxlanması üçün məcburi dayanma vasitələrindən istifadə oluna bilər. Öyrənmək istənilən halda çətindir və məsuliyyətdir. Maşın sürməyi asanca öyrənənlər, qayda qanunla yaşamağı da öyrənsələr, məsuliyyəti qavrasalar, cəzaları sərtləşdirməyə ehtiyac da qalmaz. Bəhturə Nəbiyeva, Sultan Məmmədov, Space.